Mən baxıram, hiss edirəm ki, bu hökumət bizə hər şey verəcək. Bax, Qarabağ da alacaq. Uşaq pulu da verəcək. Bircə bizə azadlıq verməyəcək. O azadlığı da nəyə görə verməyəcək? Onu vermək də heç onların üzərində deyil. Çünki Azərbaycanda eyni ailənin üzvləri bir evin altında bir-birinə azadlıq vermir. Bax, arvad ərin azadlıq vermir, ər arvad azadlıq vermir, bacı qardaşa, qardaş bacı. Eyni ailənin üzvləri bir evin altında bir-birinə azadlıq vermir. Niyə? Çünki heç biri azadlığın nə olduğunu bilmir. Ər düşünür ki, bu qadına azadlıq verəcəm, gedib elə hərəkət eləyəcək, vurub öldürəcəm, ailə dağılacaq. Və yaxud qadın bilmirlər azadlıq nədir. Sən azadlığa, öz düşüncəndə nail olmalısan, fikirdə gəlib nail olmalısan bu azadlığa ki, ondan sonra sənin öz düşüncənin, sənin öz təfəkkürünün üzərində belə bir hakimiyyət və belə bir siyasi sistem otura bilməz. Mən uzun müddət düşünmüşəm ki, görəsən, bu hakimiyyət, Niyə belə möhkəmdir? Bu harda oturub? Və mən uzun müddət bunu axtarmışam. Çünki görmüşəm, qardaş, bu mənim içimdə oturub. Bu mənim ruhumda oturub. Bu mənim beynimdə, düşüncəmdə oturub. Zeyniyyətimdə oturub. Məsələn, Azərbaycan ucqar bir kəndində bir arvaddır, məsələn. Bütün nəsli bir-biri ilə evləndirib. Qardaşın bir qızını verib o bir qardaşın oğluna. O qardaşın oğluna bu qardaşın qızını alıb. Ona onun qayının oğluna, bunun qayını. Niyə? Hamını bir-birinə belə calayıb, düzüb, qoşub. Niyə? Heç kim boşana bilməsin. Biri boşansa, bütün nəsil dağılacaq. Azərbaycanda bu məmur qohumluqlarına bax. Bunlar, bunlar ailə deyil, bu məmur qohumluqlar. Çoxu bir-birini qoruyan maraq qruplarıdır. Məmuru birini tərpədirsən, sistem silkələnir. Qohumu, qaynı çıxır oradan administrasiyadan, biri çıxır filan dövlət qurumundan. Bax, bu sistem harada oturub? Həmin o kənddə, Dediyim o arvadın sisteminin üzərində, xalqın şuurunun üzərində. Nətər olur ucqar bir kənddə bir qadın bir nəslin üzərində imperialist siyasət qura bilir, hakimiyyət qura bilir. Sən... Azərbaycan hakimiyyəti bugün neynirsə, nə pis əməli varsa, nə iş görürsə, onun hamısı xalqın şuurunda var. Razıyam. Məsələn, bir insanın şəxsi yazışmalarını, videosunu yaymaq cinayətdir. Amma Azərbaycanda bunu eləyirlər. Niyə eləyirlər? Çünki o videoya, o şəxsi yazışmalara baxan böyük bir kütlə var, toplum var. Demək, onu eləyən cinayətkardırsa, ona baxan bizdə cinayətkar zehniyyətə sahibik. Yayan daha bir. Harada görürsən ki, cinayətkar zehniyyətə sahib bir toplumun sivil, demokratik bir hakimiyyəti olur. Mümkün deyil. Ona görə, bax, torpaqlarımız... İşğaldan azad oldu. Biz 30 ildir bunun həsrətindəydik də. Amma belə baxırsan ki, torpaq işğaldan azad olub, amma sənin həyatında heç nə dəyişməyib. Amma halbuki sən elə bilirdin ki, işğaldan azad olundan sonra həyatın dəyişəcək. Niyə dəyişməyib? Çünki həyatın dəyişməsi üçün birinci sənin düşüncən dəyişməlidir. Özün dəyişməlisin. Sabah Azərbaycanda hakimiyyət dəyişə bilər. Amma yenə görəcəksən ki, həyatında heç nə dəyişməyib. Çünki düşüncən dəyişməyib. Düşüncəndəki bu sistem Dəyişməyincə, Azərbaycanda nə qədər hakimiyyət gəlir, nə qədər hakimiyyət gedir, fərqi yoxdur. O sənin bu düşüncənin və bu zehniyyətinin üzərində bərqərar olacaq. Təzə-təzə ola bilsin, hansısa bir hakimiyyət gəlsin, məsələn, sən bu hiss eləməyəsən bu ağrını, bir müddətdən sonra görəcəksən ki, həyatında heç nə dəyişmir. Niyə? Natamam insanların ölkəsi, natamam müəllimlər, natamam tələbələr, natamam alimlər, natamam sürücülər. Bu natamamlıq da elə bir ki, məsələn, mən baxıram, təzə bir kitab roman yazmışam, avtobiografik əsərdir, adı belədir, mən necə təkləndim. Demək, o əsəri yazıb bitirmişəm. Mein Kampf. İndi mən deyəndə ki, o əsər nədən bəhs edir? Tutaq ki, bir hakimiyyət, bir cəmiyyət, toplum, ata, ana, bacı, qardaş, arvad, uşaq, hamısı yığışıb bir insanı necə təkliyə bilər? Mən bunu yazmışam. İndi bunu deyəndə bir adam tamaşası bax fikirləşə bilər ki, nə oldu elə bu ölkədə bir dənə normal adam olmadı, elə bir dənə sən normalsan, bunların hamısı yığışır səndə. Verdi, cavabı Amma o kitabı oxuyan... Ruslar olacaq. Hə, amma o kitabı oxuyandan sonra onlar özləri də görər ki, görəcək ki,
Doğrudan da elə bu tək bizim hamımız bu şəkildə təklənmişik. Hamımız bu şəkildə tənhayıq. Niyə belədir? Keyfli İskəndər? Niyə Keyfli İskəndərlə bağlı mən danışmışam, indi yenə danışacağam, amma niyə bu belədir, bu tənhalıq? Çünki biz həyatımızı düşünmədən yaşayırıq. Nədir düşünmək? Məsələn, sürücü, taksiyə minmişəm də, sürücü deyir, məsələn, yolda iki sürücünün mənafiyi toxuşur bir-birinə, ya bir-birinə yol vermir, ya nə deyib. Bax, onların da bir-birinə reaksiyasına baxıram. Məsələn, biri belir, bax ki, əsəbləşir bu rolda belə bir sükan arxasında, yəni, vurub öldürəcəm, zibilə düşəcəm. 100% o birisi də o yüzdə deyir ki, vurub öldürəcəm. Demək, bunların bir-birinin öldürməməsinin səbəbi zibilə düşmək qorxusudur. Zibilə düşmək nə deyirlər? Yəni, həbsxanaya girməkdir. Əgər bu zibilə düşmək qorxusu olmasa, bunlar asanlıqla bir-birini vurub öldürərlər. Və o vurub öldürmək sözünü də nə üçün deyirlər? Məsələn, sən onun yanında oturmuşsan axı. O sənin yanında o sözlə özün təsdiq eləyir. Təsdiq eləmiş olur. Məsələn, biri gedir, oturur çayxanada söhbət eləyir. Deyir ki, deyir, valla baş qoşmazdım, deyir, ailə uşaq da, arvad uşaq da oradaydı, oradan söhüş söhürdü, qıraqdan uzaq səsindən söhüş söhürdü. Demək, baş qoşmazdım, ailə uşaq, arvad uşaq oradaydı, cəmaatda baxırdı. Gör insan kənardan nə qədər asılıdır da, psixoloji cəhətdən. Əvvəl arvad uşaq deyəndə mütləq arvadı ilə qızı nəzərdə tutur. Təbii. Oğlan uşaq olsaydı, o söhüşdə baş qoşmayacaqdı. Bu, belə deyim, üzr istəyəm, çox dedim, paçanın arasında qalmış bir zihniyyətdir. Və cəmaat baxırdı. Cəmaat da baxmasaydı, belə heç sərt reaksiya verməyəcəkdi da. Bana tamamlıqdır da, cəmaat baxır, özünü təsdiq eləməlidir. Burada sərt reaksiya ilə həm ailə uşağın gözündə, həm cəmaatın gözündə. Bax, o cür o nahtamamlıqlar var abi. Çözəliyə gedirsən, cəmiyyətin, girirsən akademiyasına, girirsən universitetinə, çıxırsan metrosuna, hamısı baxırsan, nah, gedirsən toyuna, toy gedir, nə bilim, qız atası ağır oturub. Qardaş elə oturub, elə bir yasa batıb da. Özün, özlərin məğlub tərəf kimi görürlər, qız tərəfdirlər deyil, məğlub tərəfdirlər. Və bu səhvə ağır oturar batman gələdir. Bəli, və bunlar öz belə bikeflikləri ilə, qan qararla, cabulları zorla oynadırlar, bunlar da yalandan belə əlin qaldırır, sonra gəlib oturur yerin. Bundan öz şəxsiyyətlərinin ciddiyyətini kənardakılara göstərirlər. Gör, qadın bunlar üçün nədir? Məğlub tərəfdir. Yəni, qadın tərəfində olmaq bunlar üçün məğlubiyyətdir. Oğlan uşaqlarının toyunda qısasını alacaqlar. Bunların problemi deyir, bu min illərdən gələn mental problemdir, psixoloji problemdir. Ora gedir, çıxır, onu... Bu, indi nəyə görə, bunları belə saydıqca, mən deyəcəm sözünə gətirəm. Bu, oğlan uşaqlarının toyunda qısaslarını alacaqlar. Bütün orada şənlənəcəklər. Məsələn, adam var, görürsən, 7-8 dənə qız uşağı var, 3-4 dənə qız uşağı var, hamısı da belə deyək. O qızlara baxırsan, görürsən ki, bunların hamısı oğlan nəzərdə tutulub, amma alınmayıb, qız olub. Niyə oğlan istəyir də bunlar? Çünki kirəşirlər ki, bu qız böyüyəcək, mənim qızı kiminsə arvadı olacaq, amma mən kimsə qızım, mənim oğlumun arvadı olmayacaq. Bax, bu düşüncə, bu zihniyyət yüzlərlə sayaram. İşğal olmuş zihniyyətdir, sivil düşüncə deyil, demokratik düşüncə deyil, demokratik, müasir dünyəvi təfəkkürə malik düşüncə deyil. Bu düşüncənin üzərində avtoritar, əlində dubinka, cəmiyyəti ancaq qorxu ilə idarə eləyə bilən bir hakimiyyət otura bilər bu zihniyyətin üzərində, bu düşüncənin üzərində. Təsəvvürlə, belə bir ölkədə bir anlıq təsəvvür elə də, polis təkcə hakimiyyəti yox, bizi bir-birimizdən qoruyur. Bizi bir-birimizdən qoruyur, yəni səni mənlə, məni sənlə. Çünki kənardan asılı adamlarıq, başqalarından asılı adamlarıq.